Ölkəmizdə bu ilin aprelin 11-də keçiriləcək prezident seçkilərinə hazırlıq işləri davam edir. Artıq Qazax 107 saylı dairə seçki komissiyasında məntəqə sədirləri və dairə seçki komissiyalarının üzvləri üçün seminarlar keçirilib. Bu məqsədlə dairə seçki komissiyasında seçki hüququ üzrə ixtisaslaşdırılmış kurslar təşkil edib. 107 saylı Dairə Seçki Komissiyasının sədri Xəyyam Salihov bildirib ki, keçirilən bu cür kurslar və seminarlar maarifləndirici xarakter daşımaqla həm də məntəqə sədrlərinin, həm də Dairə Seçki Komissiyaları üzvlərinin peşəkarlığının artılmasına xidmət edir. Mərkəzi Seçki Komissiyasının tədbirlər planına uyğun olaraq 107 saylı Qazax Dairə Seçki Komissiyası üzvləri və dairənin nəzdindəki məntəqə seçki komissiyası sədrləri üçün 3 günlük trening kurslar keçirilmişdir. Həmin trening kurslarda Mərkəzi Seçki Komissiyasının nümayəndəsi, eyni zamanda Qazax rayon məhkəməsinin sədri, Qazax rayon polis şöbəsinin sədri, Qazax rayon icra hakimiyyətinin nümayəndəsi, Qazax rayon prokuroru və Dairə Seçki Komissiyası tərəfindən mən dairə sədri olaraq müzakirələr söylənilmişdir. Məntəqə seçki komissiyası sədrlərinin və eyni zamanda aşağı seçki komissiyası üzvlərinin belə kurslar onların bilik səviyyəsinin artmasına xidmət edir. Məntəqələrdə də seçkilərə hazırlıq işləri yüksək səviyyədə aparılır. Bu barədə Qazax 107 saylı dairə seçki komissiyasının 5 saylı məntəqə seçki komissiyasının sədri Mübariz Abdullayev məlumat verib. 2018-ci il aprel ayının 11-nə Respublikamızda növbədən kənar prezident seçkiləri təyin edilmişdir və təyin olunan bir andan bütün dairələrdə, o cümlədən məntəqələrin hamısında seçki prosesinə hazırlıq işlərinə başlanılmışdır. Bildiyiniz kimi bizim 5 saylı seçki məntəqəsi 107 saylı dairə üzrə ən belə seçici sayına görə böyük məntəqələrdən biridir. Bizdə 1443 nəfər seçici var. Onlardan 26 nəfəri ilk dəfə səs verənlərdir. 2 nəfər yaşlı şəxslərdir. Qeyd edək ki, 107 saylı dairə seçki komissiyasının nəzdində 38 məntəqə seçki komissiyası fəaliyyət göstərir ki, onlardan 36-sı daimi, ikisi isə səs vermə gününə 5 gün qalmış yaradılacaq seçki məntəqəsidir. Seçki prosesi zamanı məntəqələrdə əlillərin səs verməsi üçün şərait yaradılacaq, dairənin bir neçə məntəqəsinə web kameralar quraşdırılacaqdır. Cabir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Qazax.